Salam, hörmətli tamaşaçılar, Aslı ve Xəbərin xüsusi buraxılışı efirdədir. Paytaxtın Səbail rayonu Nizami küçəsindəki kanalizasiya quyularından birində baş vermiş tüstüləmə ilə əlaqədar polis əməkdaşları ve vətəndaşları təhlükəsiz əraziyə təxliyə edib, hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarını dəvət ediblər. Belə ki, küçədə kanalizasiya quyularından birinin dəmir qapağı ataraq kənara sıçrayıb. Daha sonra kanalizasiya quyusu yanmağa başlayıb. Quyunun yaxınlığındakı binada işıqlar sönüb. Hadisə yerinə polis və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Dərhal ərazi boşaldılıb və insanların həmin hissəyə girişi qadağan edilib. İlkin ehtimala görə hadisəyə səbəb quyuya qaz yığılması olub. Hazırda vəziyyət tam nəzarət altındadır. Heç bir təhlükə yoxdur. Hadisədən canlı olaraq görüntüləri təqdim edirik. Hadisə ilə bağlı sosial şəbəkələrdə müxtəlif müzakirələr aparırlar. Bizdə olan məlumata görə hazırda heç bir təhlükə yoxdur. Bununla bağlı bütün təhlükəsiz tədbirlər görülüb. Vəziyyət tam nəzarət altındadır. Gətdim. Hörmətli tamaşaçılar, paytaxtın Səbail rayonu Nizami küçəsindəki kanalizasiya quyularından birində baş vermiş tütüləmə ilə əlaqədar polis əməkdaşları, vətəndaşları təhlükəsiz əraziyə təxliyə edib, hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarını dəvət ediblər. Belə ki, küçədə kanalizasiya quyularından birinin dəmir qapağı ataraq kənara sıçrayıb. Daha sonra kanalizasiya quyusu yanmağa başlayıb. Quyunun yaxınlığındakı binada işıqlar sönüb. Hadisə yerinə polis və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Dərhal ərazi boşaldılıb və insanların həmin hissəyə girişi qadağan edilib. İlkin ehtimala görə hadisəyə səbəb quyuya qaz yığılması olub. Hazırda vəziyyət tam nəzarət altındadır. Heç bir təhlükə yoxdur. Hadisədən canlı olaraq görüntüləri təqdim edirik. Hörmətli tamaşaçılar, hadisə ilə bağlı sosial şəbəkələrdə müxtəlif müzakirələr aparırlar. Bizdə olan məlumata görə hazırda heç bir təhlükə yoxdur. Bununla bağlı bütün təhlükəsiz tədbirlər görülüb. Vəziyyət tam nəzarət altındadır. Hazırda biz canlı görüntüləri təqdim edirik. Hörmətli tamaşaçılar, bir daha xatırladıq ki, paytaxtın Səbail rayonu Nizami küçəsindəki kanalizasiya quyularından birində baş vermiş tütüləmə ilə əlaqədar polis əməkdaşları, vətəndaşları təhlükəsiz əraziyə təxliyə edib, hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarını dəvət ediblər. Belə ki, küçədə kanalizasiya quyularından birinin dəmir qapağı ataraq kənara sıçrayıb. Daha sonra kanalizasiya quyusu yanmağa başlayıb.
quyunun yaxınlığındakı binada işıqlar sönüb. Hadisə yerinə polis və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Dərhal ərazi boşaldılıb və insanların həmin hissəyə girişi qadağan edilib. İlkin ehtimala görə hadisəyə səbəb quyuya qaz yığılması olub. Hazırda vəziyyət tam nəzarət altındadır. Heç bir təhlükə yoxdur. Hadisədən canlı olaraq görüntüləri təqdim edirik. Tamaşaçılar, Az TV xəbərin xüsusi buraxılışını təqdim etdi. Sağ olun, salamat qalın.